Qərbi Azərbaycan. Azərbaycan Cumhuriyyəti o ərazilərdən imtina etməmişdi. Məcbur oldu. İddiadan heç imtina da olunmadı. Bu cəsarəti kim verib? Kim? Haradan alırsınız siz bu cəsarəti? Mənim güvəndiyim özümün düzlüyümdür. Şaiman əleyhinə söz demək qorxursunuz? Niyə onlara siyasi qiymət verib onları qınamır? Hər bir məsələyə cinayət tonu gendirmək istəmirəm. Tarixi faktlar var, niyə manipulyasiya edirsiniz? Tarixi səhv. İrəvan şəhəri erməni hökumətinin siyasi mərkəzinə çevrilir. O şəhər işğal olunubdur, biz bizə də getməmişik. Bu partiya qarşısında çox böyük vicdansızlıq eləyiblər. Həmin torpaqlara qayıtmaq hüququnu tələb eləməliyik. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti.